Rusya Sülmeramlı kontingenti Qarabağı tərk edib. Azərbaycan ərazisində qalan bir qrup Sülmeramlı isə may ayının sonunda tamamilə gedəcək. Publika az xəbər verir ki, Reuters agentliyinin ötən həftə Müdafiə Nazirliyindəki mənbəyə istinadən yaydığı məlumat bu ayın sonunda Cənubi Qafqazda yeni dövrün başlanacağı gözləntisini ön plana çıxarır. Burada bölgədə bundan sonra nələr baş verə bilər? Rusiya Cənubi Qafqazı tamamilə tərk edirmi? Suallar da yaranır. Rusiyalı hərbi analitik Pavel Fergengauer bildirib ki, Rusiya sülməramları Qarabağa daxil olanda Moskvanın orada qalmaq, missiyanı uzatmaq istədiyi bəlli idi. Stat. Bu plan yaxın dövrə qədər belə idi. Lakin görünür, hansısa mərhələdə Azərbaycanla razılığa gəlmək mümkün olmayıb. Çünki sülməramların bölgədə qalması üçün ermənilərin yenidən Qarabağda yaşaması lazımdır. Amma bu baş vermədi. Bu baxımdan sülməramların may ayının sonuna qədər tamamilə gedəcəyi məlumatı artıq realdır. Bəziləri bunu Rusiya üçün qlubiyyət hesab edir. Bəziləri düşünür ki, təbii prosesdir. Çünki böyük müharibə gedir və digər zonalardan açıq şəkildə geri çəkilmə var. Belə fikirlər də var ki, Rusiyanın Ossetiya və Abxaziyada mövcudluğu indiki mərhələdə kifayətdir və Ermənistanla dərinləşən ziddiyyətlərlə yanaşı Azərbaycanla problemlər və sülməramların Qarabağda saxlanılması perspektivi cəlb edici deyil. Ola bilsin ki, bir yerdə güzəşt etmək digər yerdə qazanmağı təmin edir. Rusiyalı analitik hesab edir ki, müəyyən dəyişikliklər müşahidə edilsə də, Moskva Cənubi Qafqazla bağlı siyasətini köklü şəkildə dəyişməyəcək. Artıq bir çox şey dəyişib. Qarabağ faktoru yoxdur. Gələcəkdə yollarla bağlı məsələ geosiyasi rəqabətin ən kəskin mövzusuna çevriləcək. Koordinasiya proseslərində hansı geosiyasi mərkəzlər iştirak edəcək, hansı marşrutlar, hansı statusda razılaşdırılacaq və onlara kimin ciddi nəzarət olacaq. Rusiya da bütün bu prosesdə iştirak edəcək. O, diqqətə çatdırıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.